Salam, hər vaxtınız xeyir, hörmətli Hürriyyət TV tamaşaçıları, xoş gördük sizi bugün. Bugün studiyamızın qonağı Tarix Şəxsiyyətlər jurnalının baş redaktoru, siyasi şərhçi Xəlil Qarahmədovu. Xəlil bəy, xoş gördük sizi. Sağ olasın. Bir ölkənin müzakirə etdiyi məsələdən başlamaq istəyirəm. Siz də yaxın adamsınız, elmlə məşğul olursunuz və Ramiz Mehdiyevin bu əməli necə düşünürsünüz? Doğrudanmı 87 yaşlı Ramiz Mehdiyev ölkədə dövlət çevrilişi bir eşqinə düşə bilər və düşə bilərdi. Bəlkə komandası var idimi? Kimə arxayın idimi? Hansı başqa ölkəyə arxayın idi? Mən sizi salamlayıram Mahir bəy və sizin şəxsinizdə çox minli sizin dinləyici kütlənizi, tamaşaçılarınızı salamlayıram. Ölkəmiz axırıncı bir-iki həftədir ki, yalnız bu mövzunun müzakirəsi ilə məşğuldur. Çox ciddi və mövzudur, çox da narahat edici bir məsələdir. Söhbət 87 yaş, siz necə qabartdınız, 87 yaşlı bir insanın siyasi ambisiyasından, siyasi niyyətlərindən söhbət gedir. Nəinki Azərbaycanda, dünya çapında bu yaşda siyasətə can atan və aktiv siyasətə meyilli insanlar az olub. Az olub. Yəni siyasi ambisiyalar ola bilər onun, düzdürmü? Burada qeyri-adi bir şey yoxdur. Siyasi ambisiyalar, burada hərəkət də var. Bir ambisiya, niyyət, qəlbdə olan niyyət deyil. İctimaiyyətə açıqlanıbsa, deməli, burada niyyət də olubdur ki, komanda yaratmaq, nə bilim, hakimiyyətdə dəyişmək, hansısa bir əməllərə düzəliş vermək. Yəni, bu əməldir artıq. Hüquq dilində buna əməl deyilir. Bu, yalnız düşüncədən ibarət olmayıbdır. Çox maraqlıdır, çox maraqlıdır. Amma mən əminəm ki, bu Ramiz Mehdiyev deyən bir nəhəngliklər gözümüzün önündə dalğalanır, bir canlanır. Bu arzuya, niyyətə o bir ildə, yaxın bir aylarda gəlməyib. Yəqin çoxdan varmış belə bir şeylər. Güman edirəm ki, bizim xüsusi xidmət orqanları da bunu maraqlanıb, izləyib, axtarıb, araşdırıb və indi bu məsələ üzə çıxıbdır. Çünki bu bir günün məsələsi deyil. Bu hazırlıqsız ola bilməz idi bu işlər. Əlbəttə, siz əməl dediniz. Siz özü də hüquqi fəaliyyətlə məşğulsuz, bildiyimə görə hətta məhkəmə salonlarından da yolunuz keçir. Bax, sizin Ramiz Mehdiyevin dövlət çevrilişi, vətənə xəyanət bu kimi cəhdlərdə bulunması ilə bağlı, bu kimi cəhdlərdə iştirakı ilə bağlı, bax, bu günlərdir müzakirə olunan, yəni günlərdir davam edən müzakirələrin gedişində, oktyabrın 14-dən bəri davam edən müzakirələrin gedişində, baxın, bir əlamət görürsünüzmü? Yəni ki, doğrudan da düşünəsiz ki, bax, bu əlamət, bu hərəkət, bu cür davranış əsas verir mənə deməyə ki, 87 yaşlı akademikin dövlət çevrilişi etmək niyyəti olub. Baxın, qədim bir misalımız var da, od olmayan yerdən tüstüyü çıxmır. Amma hüquqda o tüstü söhbəti deyil, hüquq başqa. Hüquq faktlara əsaslanan elmdir, müşahidələrə və dəqiq əməllərə, dəlillərə, sübutlara əsaslanır və bu sübutlar, bu dəlillər ortada olmasaydı, bu məsələ aşkar olmazdı. Demək varmış. Amma bu nə dərəcə ictimaiyyətə bəllidir? Bugün mən deyərdim ki, ictimaiyyətə heç bəlli deyil. İctimaiyyət yalnız baş verən hadisələrin ətrafında cəryan edən hadisələri biz müzakirə edirik. Şübhəsiz ki, mən özüm məhdər qalmışam ki, hüquq mühafizə orqanları aşkar bu məlumat verməkdə niyə ləngiyir? Biz bu vaxta qədər ciddi bir bizim Daxiliyə Nazirliyinin, Təşkilat Xidmətinin məlumatını hələ oxumamışıq, rast gəlməmişik. Güman edirəm o da olacaq. Ondan sonra bir çox suallar yəqin ki, aydın olacaqdır. Aydındır. Bizim tamaşaçılar da hətta beziblər Ramiz Mehdiyev mövzusundan. Bəzən deyirlər ki, biz bezdik, biz məhz buna görə baxmaq istəmirik və ilaxır və s. Amma bütün ölkənin müzakirə etdiyi məsələdir. Məncə bizi irəlidə bu işlə bağlı, Mehdiyev qeyd ilə bağlı çox maraqlı məqamlar gözləyir. Bunu sonraya saxlayaq. Bugün Rusiya prezidenti Vladimir Putin Azərbaycan prezidenti İlham Əliyevə zəng edib və prezidentlər düşənbədə MDB Dövlət Başçıları Şurasının iclası çərçivəsində oktyabrın 9-da keçirilən görüşün davamı kimi iki tərəfli gündəliyin bəzi aktual məsələlərini müzakirə ediblər. Yəni, bu prezidentlərin danışığı təbii adi haldır, qonşu dövlətlərdir. Amma Xəlil bəy, hansı məqam diqqətimi cəlb etdi? Putinlə hər təmas Sputnikin bir əməkdaşının azadlığa buraxılması ilə müşahidə olunur. Bilmirəm, burada səbəb-nəticə əlaqəsidir, ya bir qanuna uyğunluq var, ya bəlkə də təsadüf, tərsət ki, təsadüf olduğuna inana bilmirəm. Yəni, oktyabrın 9-da, məsələn, düşənbədə görüş olmuşdu. Ondan dərhal sonra İqor Kartavıq azad olundu və artıq çıxıb getdi Rusiyaya, vətənindədir və bu dəfə isə deməli, Xətai rayon məhkəməsi Yevgeni Belousov barədə ev dustaqlığı qəti imkan tədbiri seçib, yəni artıq həbsdən azad
olunub. Nə demək istəyirəm? Siz də xatırladım ki, Kartavuxla Belousov haqqında hələ bu ilin iyulunda Xətai rayon məhkəməsi 4 aylıq həbs qəti imkan tədbiri seçmişdi. Onlar barəsində fırıldaqçılıq, qeyri-qanuni sahibkarlıq və cinayət yolu ilə əldə olunan əmlakın leqallaşdırılması maddələri ilə cinayətçi başlamışdı. Kifayət qədər normal, yəni maddələrdir. Adamı dəmir barmaqlıqlar arasına aparan maddələrdir. Lakin Putinlə hər təmas bir Rusun azadlığa çıxmasına səbəb olurmu deyim? Bu, yəni bu proses hər dəfə bir Rusun azadlığa çıxması ilə müşayiət olunur demək daha doğru olar. Siz də mənim şeyin bir əlaqə görürsünüzmü bu zənglərlə, təmaslarla Rusların bir azadlığa çıxması arasında və eyni zamanda bizim Moskvada, Rusiyada həbs olunan soydaşlarımız niyə azadlığa çıxmır? Baxın, mən beynəlxalq məsələlər üzrə ixtisaslaşmış bir şəxsi olaraq mən sizin diqqətinizi Azərbaycandan bir qədər uzaqlara dünya təcrübəsinə yönəltmək istəyirəm. Dünyada bir şeylər var. Çox yaxın bir keçmişdə, bir neçə ay bundan qabaq Donald Trump'ın səlahiyyətli nümayəndəsi Moskvaya gəldi. Orada bir neçə əsirlərin, bir neçə mübahisə, müvəqqəti saxlanmada olan insanların mübadiləsi həyata keçirildi. Xüsusi tərihlə getdilər, gətirdilər, dəyişdilər. Yəni dünya təcrübəsində təcrübə bir şey yoxdur. Bundan yaxın bir ayda da o Belarusda belə əhvalat baş verdi. Bir Belarus prezidenti yenə Amerikanın aparılan danışıqlar nəticəsində bir xeyli siyasi baxışlarına görə həbs olunmuş insanları azad etdi. Bu praktika Azərbaycanda da var. Tək Azərbaycanda yox, dünyanın müxtəlif ölkələrində də var. Praktikadan çıxış edərək, bəli, Azərbaycanın da istintaq altında yatan, istintaq müddəti məhkəmə olmamışdan qabaq da şübhəli şəxslərin mübadilə prosesi icazə var. Dünya hüquq sistemi buna icazə verir. O baxımdan bəli, heç bir təcrübə yoxdur. Eyni ilə mən sizin diqqətinizi yönəldim ki, bizim də soydaşımız Moskva şəhərində Böyük Dram Teatrının direktoru olan soydaşımız da elə bu məsələlərdə o da azadlığa buraxıldı, o da ev tutsaxdan buraxıldı, başqaları da var. Yəni bu dövlətlər arasında münasibətlərdə olan normal bir gedişlərdir. Nədəsə mənə hər halda bir tərəfli proses kimi görünür, amma əgər siz deyirsinizsə və sizin ümidiniz varsa, əgər bu Belousovun azadlığa buraxılmasına, daha doğrusu hələlik ev dustağlığına buraxılır, yəqin 1-2 günə də ev dustağlığına azadlığa buraxılacaq, gedəcək. Yəni bu proses qarşılıqlı olacaqsa, yenə də güman edək ki, deyən olacaq. Mütləq, mütləq, əmin olun, qarşılıqlı olacaq. Amma o Səfərov qardaşlarını amansızlıqla öldürən, o Rus polisi, Rusiyanın hüquq mühafizə orqanlarının əməkdaşları var da, hələlik nə bir həbs qərarı var, nə onlara haqqında bir cəzalanma var, nə bizim təyyarəni vuranlarla bağlı bir yenilik var. Kim elədi, onu niyə elədi, necə elədi və hansı məsuliyyət daşır, təəssüf ki, bunlar barədə hələ heç bir informasiya yoxdur. Burada belədir vəziyyət. Siz baxın, iki jurnalistin, yəni bizim həmkarlarımız, Rus telekanallarının işçiləri, bizim həmkarlarımızın dəyişilməsi yaxud da azadlığa buraxılması, hələ axı o proseslə bərabər 8 nəfər də kiber cinayətkarlıqda həbs olunmuş Ruslar da vardı. Görürsünüz, onlardan hələ bu barədə bir söz yoxdur. Yəni bunlar artıq cinayətkarlıq kimi bir qələmi verir. İndi Rusiyada tutulmuş bizim də Səfərov qardaşlarının və onun həndəvərində olan və digər tutulmuş orada bizim başqa bir diaspora təşkilatımızın sədri də həbs olundu. Onlar artıq digər kateqoriyaya aid olan insanlar kimi yəqin onun da öz növbəsi çatacaqdır. Bunlar jurnalistlərdir. Jurnalistlər belə proseslərdə ilk növbədə jurnalistlərin məsələsi baxılır. Hörmətli tamaşaçılar, yayımımızı bəyənin, paylaşın, xahiş edirəm mümkünsə. Və eyni zamanda mən yeni bir xəbər var, onu da çatdırmaq istəyirəm ki, Rusiyada fəaliyyət göstərən Azərrus Diaspor Təşkilatının rəhbəri Xanoğlan Əliyev deməli, Rusiya ordusunun xüsusi hərbi əməliyyat adlandırdığı müharibə zonasına Luqanska humanitar yardım göndərib və bunu bəyan edib xüsusi bir həmtəraqla 100 cüt ayaqqabı, 100 ədəd geyim dəsti və 27 ədəd hərbi oturacaqdan ibarət yükün xüsusi hərbi əməliyyat zonasında döyüşənlər üçün göndərildiyini bildirib və adımını da belə şərh edib ki, uşaqlarımızın gələcəyi uğrunda vuruşan döyüşçülərə dəstək verirəm. Yəni, çox bir maraqlı yanaşmadır və eyni zamanda bu diaspor rəhbəri iş adamı olan Azərbaycanlı Xanoğlan Əliyev maraqlı ki, Qarabağ müharibəsi dövründə heç bir belə hərəkətlə, belə davranışla yardım yadda qalmamışdı. Nə humanitar yardım göstərmişdi, nə şəhid ailələrinə yardım aksiyası keçirmişdi, nə hansısa bir qazinin müalicəsinə yardım göstərmişdi və ilaxır və onların bərpa reabilitasiya prosesinə yardım göstərmişdi. Amma Rusiyanın, yəni faktiki ədalətsiz müharibəsinə bu şəkildə dəstək verir. Yəni siz
Necə qiymətlənirsiniz Xəlil bəy? Bu bir satqınlıq deyilmi? Ya bəzi satqınlıq da olmasa ən az bir vicdansızlıq deyilmi? Bilirsiniz, biz rəngləri çox da tündləşdirməyək. O adam, mən onu şəxsən tanıyıram. İndi siz deyəndə dərhal beynimdə assosiasiya oyandı. Ximkada, Moskva ətrafında olan Ximka şəhərində Mironovun partiyasının şəhər nümayəndəsidir. Mironovun partiyasının uzun müddət artıq Rusiya vətəndaşıdır. Rusiyada yaşayır. Yəni hər bir adam millətinə asılı olmalı yaşadığı ölkənin təsvirini çəkir. Eyni ilə mən bir neçə soydaşımızı tanıyıram. Elə bizim biri də mənim qohumumdur. O Ukraynada yaşayır və Ukrayna ordusuna onun da etdiyi əvəzsiz çoxlu töhfələri vardır. Bunu vətəndaşlıq xətti ilə izah etmək lazımdır ki, hər bir vətəndaş, bizim Azərbaycanda Rus, başqa millətdən olan vətəndaşlarımız bəyəm 44 günlük müharibədə azmı şücaət göstərdilər, azmı kömək etdilər? Bunlar təbii müharibənin dəsti xəttidir, müharibənin sindromlarıdır. Yəni deyirsiniz ki, hətta Azərbaycanlı olmur, kim olur olsun, hətta ədalətsiz müharibəyə də dəstək verməlidir. Təbii, hər bir ölkə vətəndaşı. Baxın, Rusiya ədalətsiz müharibə aparırsa. Mən sizə cavab verirəm. Baxın, hər bir ölkənin vətəndaşı öz ölkəsinin apardığı müharibəni mütləq ədalətli müharibə sayır. Əks halda heç vuruşma olmaz ki. Buna görə də o müharibənin ədalət və ədalətsiz olduğu anlayışları müharibədən sonra müharibənin nəticələrini müzakirə edəndə ortaya çıxan bir anlayışdır. İndi hələ istəyir hər kəs özünü haqlı sayır. Hələ yumruq davası gedir. Siz dediniz, tanıyırsınız Xanoğlan Əliyevi, Ximkidə yaşayır. Ximkidə indi Moskva ətrafıdır, səhv eləmirəm. Bəli, Moskva ətrafıdır. Yaxşı, onun Qarabağ müharibəsinin gedişində Azərbaycanlı əskərlərə, məsələn, Azərbaycan ordusuna və ya Azərbaycanlı qazilərə yardım göstərməsi ilə bağlı əlinizdə bir fakt bilgi varmı ki, onu da bölüşün? Mən onu heç bir səlahiyyətli nümayəndəsi deyiləm. Onu mən tanıyıram, Moskvada tanıyıram, bu baxımdan tanıyıram. Amma mən onu bilirəm ki, Rusiyada yaşayan bizim minlərlə, yüzlərlə Rus vətəndaşları Azərbaycan mənşəli, onlar 44 günlük müharibədə Azərbaycana xeyli kömək etmişlər. Bu artıq fərdi məsələdir, fərdi izahdır. Kömək edənlərimiz çox olmuşdur. Yox, mən əlbəttə anlayıram. Kömək olan edənlərimiz çox olub, olsun və olmalıdır da. Yəni bir Azərbaycanlı öz ölkəsinin cəlb olunduğu müharibəyə necə biganə yanaşa bilər, necə laqeyd qala bilər bir halda ki, onun millətinin taleyi həll olunur və ya 30 il işğal altında olan torpaqlarının taleyi həll olunur. Yəni çox, mən bu belə uzada bilərəm, amma burada fərq ondan ibarətdir ki, yəni Rusiya artıq biz bilirik 2022-ci il fevralın 24-dən bəri bir işğalçı müharibəyə başlayıb. Faktiki, yəni açıq deyək, hətta dünyada bütün təhlükəsizlik sisteminin sütunlarını sarsıdan bir müharibəyə başlayıb və bu müharibəyə istər iş adamı kimi, istər hansısa şəkildə necə yardım göstərmək olar, mən sadəcə bunu anlayış olaraq başa düşə bilmirəm Xəlil bəy. Bilirsiniz, yaşadığı ölkənin qanunlarına hər kəs tabidir də. O da bilir ki, özü etməsə, ona da əleyhinə hansısa cəza tədbirləri var. Ölkə, bilirsiniz, müharibə aparan ölkədir. Orada baxın, indi Rusiya haqqında çox danışırıq. O Rusiyada indi bir həftə bundan öncə bütün miqrasiya xidmətlərində olan məsələlərin həllini Daxili İşlər Nazirliyinə tapşırdılar. Bu çox ciddi bir, önəmli bir məsələdir. Daxili İşlər Nazirliyi heç bir məhkəmə olmadan, heç bir qərar olmadan istənilən vətəndaşın taliyi haqqında sərt və yerində qərar vermə hüququ var. Bu əməkli tək Azərbaycan mənşəli Rus vətəndaşları yox, dünyada müxtəlif ölkənin vətəndaşları, mənşəli vətəndaşları var. Onlar üçün çox narahatçılıq gətirir. Ona görə məcburdurlar ki, Rusiyanı qıcıqlandırmamaq üçün, mütləq hakimiyyəti qıcıqlandırmamaq üçün, mütləq öz ölkəsində uyğun olsunlar. Bilirsiniz, bunlar hamısını müharibə ilə izah edir. Burada başqa variant yoxdur. Yəni hiss edirsiniz, yoxsa eləmirsiniz? Bax, Putinlə bağlı münasibətlərdə, məsələn, MDB ölkələri səviyyəsində hər hansı belə reverans sanki Putinə qol qanad verir, onu daha da ruhlandırır ki, hə, mən haqlıyam, mən hər şeyi edə bilərəm. Mən hətta günlərin birində necə ki, Belarusu özümə birləşdirmişəm, məsələn, Azərbaycanı da birləşdirərəm, Baltikanı ölkələri də birləşdirərəm, Moldovanı da birləşdirərəm. Yəni, bu tendensiyanı hiss etmirsinizmi yəni? Tendensiya var, amma mən o biri tərəfdə real olaraq bir siyasətçi kimi baxıram ki, hətta SSR-nin şinelindən çıxmış 15 respublika, 3-ü Pribaltikanın nəzarətində, 12 respublikanın heç biri hal-hazırda Rusiyanı tam və qəti şəkildə müdafiə etmir. Bilirsiniz, heç bir respublika aşağı şəkildə Rusiyanın işğalçı müharibəsinə haqq qazandırmır. Yəni, təbii, siz dediyiniz şəkildə dəstək vermirlər, amma
Putin yenə də istədiyi vaxt MDB dövlət başçılarını bir araya gətirə, onlara müəyyən mesajlar ötürə bilir, müəyyən sözlər deyə bilir və ilaxır. Yəni bunu görmürsünüzmü? Yəni Bu var dövlətlər arasında bu 2 il Ukrayna müharibəsinə qədər 10 illiklərlə, 20 illiklərlə ciddi dağılandan sonra sıx əlaqələr var. İqtisadi əlaqələr var, siyasi əlaqələr var, insani hümanist əlaqələr. Bunların hamısının üstündən bir gündə bir Ukrayna görə bütün dövlətlər xətt çəkmə hazır deyirlər. Bu təbii ki, münasibətlər davam edəcəkdir. Xəlil bəy, yəni baxın, deməli Ramiz Mehdiyev bilirsiniz ki, məhz niyə qayıdıram bu məsələyə deyəcəm təbii ki. Ramiz Mehdiyev məhz Rusiya agenti olmaqda suçlanır. Yəqin bundan xəbərdarsınız. Ümumiyyətlə bütövlükdə Azərbaycanda 5-ci kolonun rəhbəri kimi görülür, ağsaqqalı kimi, ideoloqu kimi görünür. Baxın, nə Türkiyə agentlikdən söhbət edir, nə İrandan agentlikdən söhbət edir, nə Gürcüstana, nə Ermənistana. Söhbət məhz Rusiyadan gedir. Yəni Rusiya yenə də həmişəki kimi bizim ölkənin ictimai siyasi həyatı, daxili gündəmi üçün dağıdıcı amil kimi qalmaqdadır. Mən yəni onun üzərinə gətirirəm. Əgər bu yəni ruslar hər imkanda bizim pisliyimizi istəyirsə, niyə görə bir Azərbaycanlı iş adamı Xanoğlan Əliyev onun ordusuna yardım göstərmədi? Mənim demək istədiyim budur. Öz canının qorxusundan. Hər bir kəs hər kəs özünü müdafiə etməlidir. Mənim Xanoğlan adında adamdan oxşar yüzlərlə, minlərlə adamlar var ki, Azərbaycan mənşəlidir. Ya digər ölkələrin mənşəli xalqlarına məxsusdur, amma Rusiyada yaşadığına görə o sadəcə borcludur da, məhkumdur ki, Rus ordusuna kömək eləsin. Ürəyində istəsə də, istəməsə də bunu etməyə təhlükəsizlik baxımından, özünün gələcəyi baxımından o məcburdur. Yəni siz məsələn bu gün də Rusiyada həyatını, yaşamını davam etdirən, indi onların düzdür, sayıları ən müxtəlif mənbələrdə fərqli göstərilir. Tutaq ki, deyək biz şərti bir rəqəm deyək. Məsələn 1 milyon adam. Və bu 1 milyon adam hansısa mənada Rus Putin rejiminin girovudurmu? Təxminən belə demək olur. Olur. Niyə də girov? Tək Putin rejimi deyil. Sabah Putindən sonra başqa daha da sərt bir insan rejim gələ bilər Putin yerinə və Rusiyanın siyasətini daha da militarist şəkildə həyata keçirə bilər. Hər bir kəs yaşadığı ölkənin şərtlərinə məcburdur riayət etsin. Bax, budur məsələ. Baxın, Qorxmaz Məlikov yazır, vicdansız sözünü heyf etməyin, o ən pis sözə layiqdir, Azərbaycan haqqında o faşizmə kömək edir, qonağınız da açıq onu dəstəkləyir. Xanoğlan Əliyevi. Siz dolayısıyla dəstək verdiniz ki, qaldığı ölkədir, vətəndir. Yəni vətən bilmirəm, bəlkə vətən anlayışı bir qədər şərtidir. Məsələn, mən bir Azərbaycanlı ola Rusiyada yaşasam belə nətər Rusiyaya vətən deyərəm. Bunu açığı düşünmürəm. Yəni siz orada yaşarsanız, baxın, tamam başqa fikirləşərsiniz. Onlar uzun müddət bütün həyatlarını, övladlarının həyatı hamısı Rusiya ilə bağlı insanlardılar. Bilirsiniz, insanın bir ömrü var. O ömrünü də onlar Rusiyaya həsr ediblər. Bilirsinizmi? Yəni müəyyən mənada həm də artıq manqurtlaşmış, yəni ilkin köklərindən uzaqlaşmış, necə deyə bilmirəm, belə adamlardır da. Bir dəqiqə kəskin danışmasa, deməsək də, hə, təxminən öz köklərindən get-gedə uzaqlaşmaqda olan insanlardırlar bunlar. Get-gedə uzaqlaşmaqda. Uzaqlaşma prosesi bir günün prosesi deyil. Əgər bir hipotetik bir düşünün, bir Rus Azərbaycan ailəsinin övladı Rusiyada bir Rus xanımla evlənirsə, ya qarşıq nikahda daxil olubsa, əvvəl-axır onda gen dəyişməsi olacaq, onun övladlarında bu proseslər özünü göstərəcəkdir. İndi yəni Xəlil bəy, bizim Rusiya ilə münasibətlərimiz siz artıq qaydasına tam düşdüm. Yəni nəzərə alsaq ki, sanki düşənbə görüşü Putin üçün bir fürsət imiş münasibətləri yaxşılaşdırma baxımından. Nə keçib ki, cəmi üstündən 2 həftə keçdi, yenidən İlham Əliyevə zəng etdi. Mən əminəm ki, təxminən bir həftədən sonra, 2 həftədən sonra yenidən zəng edəcək, yenidən nələrsə soruşacaq. Halbuki yəni dekabr təyyarə qəzasından sonra, daha doğrusu təyyarəmizin vurulmasından sonra münasibətlərdə gərginlik var idi. Hər iki ölkənin ictimai rəyində qarşılıqlı top atəşləri var idi. Baxın, hətta münasibətlərin bir soyuq mərhələsində belə dövlətlər arası münasibət normal axarınca davam edirdi. Dövlətlər arası münasibət, cəmiyyətlər arası münasibətlərdən çox fərqli anlayışlardır. Bu böyük məsuliyyət tələb edən bir münasibətlərdir. Cəmiyyət olaraq bizim narazılığımız hədsiz dərəcə çoxdur. Biz Rusiya ilə yaranmış mənəvi balansı qəbul edə bilmirik. Get-gedə o mənəvi balans hiss edir ki, Azərbaycan cəmiyyətinin zərərinə işləyir. Bax, buna görə biz kütlə olaraq, xalq olaraq etirazım bir də, amma dövlətlər arası münasibət biraz ciddi münasibətlərdir. Orada qəti qərarlar vermək, kəskin dönüşlər etmək, o düz deyil. Dövlət siyasəti, dövlət idarəçiliyi bu yüksək, çox böyük məsuliyyətli bir anlayışlardır. Yəni siz heç olmasa bir əsas, biz bir dəlil deyə bilərsinizmi ki, təbii orada yaşayan 1 milyon Azərbaycanlını çıxmaq şərti ilə biz bugün Rusiyanın hansısa bir siyasi addımına, humanitar addımına, nə bilim, hərçənd ki, mən onlardan bir humanist addımlar gözləmirəm, dəstək verək. Rusiyada hələlik siz deyin addımlar yoxdur.
Onların humanitar addımı var. Onların başı müharibəyə qarışmışdır. Bugün Rusiya bütün mənəvi, siyasi, nə bilim, iqtisadi qüvvələrini müharibəyə yönəldibdir. Amma Rusiyanın da bir əmin-amanlıq dövründə onda qiymət verərik ki, onlar bu əmin-amanlıqdan necə istifadə edirlər bizim əleyhimizə ya münasibətdə, o gələcəyin məsələsidir. Bütün bu proseslərin davamı kimi Bakıdakı Rus evlərinin bərpasını da gözləyirsinizmi? Mən onu gözləmirəm. Artıq bu keçirmiş tarixdir, ötürmüş bir gündür. Amma Rusların belə umacaqları var. Əgər bizdə bir umacaqlar ola bilər. O da o nostalji hisslərdir. Ona görə ola bilər. Baxın, Rusiya ilə Azərbaycan arasında olan dövlətlər arası və milli xalqlar arası münasibətlərin indiki səviyyəsi də hətta çoxdur. İndiki yaxınlaşma da hətta çoxdur. Münasibətlər başqa dövlətlərdə olduğu qədər münasibət səviyyəsində olmalıdır. Bizə artıq böyük qardaş, açıq danışaq, böyük himayədar, böyük qardaş anlayışını biz artıq get-gedə unuduruq və itiririk və bu keçmişə, tarixə qovuşur. Biz Rusiya ilə dövlətlər arası normal qonşuluq münasibət yaradırıq. Bugün bizim Rusiyadan dəfələrlə yaxın olan qardaşımız Türkiyədir. Biz Türkiyədən daha çox umacağımız, daha çox meylimiz var, nəinki Rusiyaya. Bu faktdır. Yəni biz istəyirik ki, əlbəttə bərabər əsaslı bir münasibətlər olsun. Yəni bir-birimizə böyük, kiçik qardaş yox. Bərabər hüquqlara malik qardaş kimi baxaq. Yəni biz elə düşünürük ki, Ruslan bizə nə bərabər hüquqlu qardaş ola bilər. Yəni amma Rus da düşünürmü? Yəni bunu Rus elə düşünmür. Çünki o da heqemoniya yox. Böyük millətlərin böyük də arzuları, böyük istəkləri olur, böyük də niyyətləri olur. Amma tarixin gedişi onları vadar edəcək ki, necə ki privatikada görürsünüz, 1 milyonluq dövlətlərdir də, 1 milyon, 2 milyon, 3 dövlətin ərazisinin cəmsi 5 milyon ərazisi var. Ruslar onlarla bərabər səviyyədə danışmağa məcburdur, çünki onlar NATO-nun üzvüdürlər. Əgər biz də Azərbaycan da Turan ideyası yaranarsa, Türk birliyi dövlətləri bərqərar olarsa, təbii ki, onlar da bizim hər birimizdən Turana daxil olmuş dövlətlərlə Rusiya bərabər hesablaşmağa vadar olacaqdır. Bu gələcəyin işidir. Yəni ona görə hesablaşmağa məcbur olacaq ki, yəqin həm də ki, TDT-də Türkiyədə olacaq. Yəni nəhəng Türkiyə. Yoxsa ki, Azərbaycan var, Qazaxıstan var, Özbəkistan var deyə mən Rusiya gəlin bunlarla hesablaşım. Bir qədər yəni absurd yanaşma olar məncə. Güclü Türkiyə lazımdır bizə. Bugün Türkiyənin güclü olması, Türkiyədən də çox onun, bax bizə onun niyyət, ümid bağlamış qardaş respublikalar çox arzuluyor. Türkiyə güclü olmalıdır. Siyasi cəhətdən sabit olmalıdır. İqtisadi güclü olmalıdır. Hərbi cəhətdən də NATO'nun bir nömrə ordusu olması, ikinci nömrə ordusu olmalıdır. Bax, o da Türkiyəyə biz sığına bilərik. Elə Rusiya məsələsinin davamı kimi oktyabrın 16-sında bir telefon danışığı olmuşdu Trumpla Vladimir Putin arasında və həmin danışığın yekunu kimi Budapeşt sammiti razılaşdırılmışdı və güya oktyabrın sonuna qədər artıq sammit keçirilməli idi. Viktor Orban da çox həvəslə, çox qaça-qaça tələsi bir təşkilat komitəsi yaratmışdı. Lakin çox tez dəyişdi fikirlər və bilirsiniz artıq Trump bildirdi ki, mən belə bir görüş, belə bir sammit yəni keçirmək fikrim yoxdur. Çünki mən nəticəsiz danışıqları istəmirəm. Yəni artıq bu dediklərindən belə məlum olur ki, heç bir məsələ razılaşdırılmayıb Rusiya ilə Amerika arasında Ukrayna kontekstində. Ona görə də belə bir görüşə ehtiyac duymuram deyib düzdür. Dünən Vladimir Zelenski də həmin Budapeşt sammitinin ləğvini daha çox öz adına çıxdı. Yəqin bundan da xəbərdarsınız və gəlib dalana dirəndi yenə münasibətlər. Bunun yəni Ukraynanın maraqları baxımından əlbəttə xoş haldır ki, yəni sanki o Donbas vilayətini əldən verilməsi, yəni 78% hansı ki işğal olunub, artıq razılaşdırılmayacaq. Yəni Putinlə Trumpın görüşündə. Bu bir tərəfdən Ukraynanın maraqları baxımından faydalıdır. Amma digər tərəfdən Budapeşt görüşünə, Budapeşt sammitinə həm də bu müharibəyə diplomatiya yolu ilə yekun vurmaq imkanı, şansı kimi baxılır ki, baxsan ki bu şanslardan qalxdı və bundan sonra yenə də artıq toplar, yəni raketlər danışacaq. Sizə bu məsələnin hansı tərəfi sizin üçün daha cəlbedicidir? Ukraynanın maraqları yoxsa diplomatiya imkanının təmiz aradan qalxması? Siz çox gözəl tarixə bir ekskurs etdiniz. Son 10 ilin tarixinə çox maraqlı. Mən sizə təşəkkür edirəm. Amma baxın, bu son ildə bəşəriyyət, bu 167 dövlət ilə o qədər dövlət başçıları dəyişir, baş nazirləri dəyişir. Onların heç biri bir parlaq bir Avropada olan, Almaniyada dəyişməli, İngiltərədəki gündə əcək kimi hər ildə bir dənə də baş naziri dəyişir. Heç biri yadda qalmır. Amma son 10 ildə dünyada 2 siyasi lider bərqərar oldu. Ortaya çıxdı ki, onlar artıq bəşəriyyətin hamının dilindədir. Onun biri Vladimir idi adı, indi Volodimir Zelenskidir. Zelenski hakimiyyətə gələndə Zelenskinin, bax bu Zelenski olacağını heç kəs gözləmirdi.
Hətta onun siyasi oponentləri ona bir səhnə artisti kimi baxırdılar da, gülüş doğuran bir artist kimi. Zaten səhnədən gəlmişdi. Bəli, səhnədən də gəlmişdi də. Onun bu cür ciddiyyətlə bu gün ölkəsini bu labirintlərin arasından, bu bataqlıqların içindən, canavarların, əjdahaların sürüsünün içindən salamat olaraq bu günə gətirib çıxarması, nisbətən salamat olaraq burada nisbə anlayış var. Və bu gün də diktə etməsi, bu gün də hələ əlindən çomağını yerə qoymaması ona yalnız şərəf və ona nüfuz gətirir, hörmət qazandırır. Bax, belə olmalıdır siyasi lider. Siyasi lider qorxaq olmalı deyil. Bir hop eləməklə qaçıb ölkəni tərk edən siyasi lider deyil. Biz onları gördük, Suriyanı gördük də. Bir xox gələn kimi qaçdı yadı başda oturdu. 100 dəfə siyasətdən gərgin anları Zelenski yaşayıbdır. Yəni onlar sonradan aşkar olunacaq. 100 dəfələrlə ona sui-qəsdlər, hamısında dözdü oturdu. Bugün mən sizə deyim, Zelenskinin ailəsi də bilin, Ukraynadadır. Nə müharibənin birinci günündən 2 uşağı həyat yoldaşı. Ukraynanı tərk etməyiblər. Ata-anası da orada yaşayır. Bilirsinizmi? Bu cəmaata əlavə stimul verib, əlavə qüvvə veribdir. İkinci dünyanın fenomeni isə əlbəttə ki, hamının dəhşətə, heyrətə gətirən Donald Trump'dır. O elə bir fenomendir ki, Amerika kimi dövlətin son 200 ildə tarixində, mən bir tarixçi siyasi işarətçi kimi deyirəm, baxın, eşələyin, o 55 prezidentlərin arasında bu qeyri-adi bir imic yaratdı indi, son bir ildə. Qeyri-adi özünə imic yaratdı. Bu adam artıq dövlət siyasətini, küçə siyasəti ilə bərabərləşdirib. Deməli, bunun əlində bir əlində gül dəstəsi var, bunun bir əlində isə çomaq var. Gül dəstəsini gül istəyənə verir. Daha çox qamçı və kökə kimi ifadə edir. Təxminən də, bəli, bax, bu var. Bax, Ukraynaya da Rusiya ilə qərarı almış danışığın ləğvini də siz bu prizmadan baxın. O istədi, görüş təyin etdi, istədi, görüşü ləğv etdi. Dünya, polyar dünya adında düşünüldü. O qabaq ki, dünya polyar olmalıdır, çox qütblü olmalıdır, qütbün birində Amerikadır. Bugün dünyanın o sifəti getdi, o görüntü uitdi. Bugün dünya bir qütblü dünyadır. Dünya Washington'dan, Ağ Evdən idarə olunur və idarəçinin də başında Donald Trump durur. Yeri ki, siz Trump'ın Rusiyaya münasibətdə bu qədər sərt sanksiyalar, yəni imza atacağını gözləyirdinizmi? Çünki yüngül sanksiyalar da ola bilərdi, amma bu təxminən orta ağırlıqlı bir sanksiyalar seçdi. Rosneft və Lukoil, hansı ki, iki nəhəng şirkət də sanksiya altına düşür. Düzdür, Putin bildirir ki, bu sanksiyalar Rusiya iqtisadiyyatına əhəmiyyətli təsir göstərə bilməz ki, artıq Trump da ona cavab verdi özünə məxsus şəkildə. Yaxşı, şadam ki, o belə düşünür. Amma mən sizə 6 aydan sonra xəbər verəcəyim. Gözləyək, görək bütün bunlar necə işləyəcək. Yəni, demək istəyir ki, mənim sanksiyalarım artıq 6 aydan sonra Rusiyanın həyatında, Rusiyanın iqtisadi həyatında daha doğrusu, yəni hansısa ciddi fəsadlara səbəb olacaq. Haqlıdır. Mən belə başa düşürəm. Düz başa düşürsünüz. Haqlıdır Trump. Hətta bu sanksiyalardan da artıq bir zərbə Çin Xalq Respublikasının Rusiya ilə əlaqələnən, artıq Çin Rusiyadan neft almayacaq. Artıq bunu neft almadığını Hindistan artıq 1-2 həftə bundan qabaq elan etmişdi. İndi artıq dünənlərdir ki, ayın 30-unda, üzümüzə gələn bu ayın 30-unda Çin Xalq Respublikası ilə Çin Xalq lideri ilə Donald Trump'ın Seulda görüşü var. Danışıqları var. Qəti olaraq Amerika prezidenti indi o haldadır ki, o hərbi gücü, iqtisadi gücü o haldadır ki, artıq dövlətə göstəriş də verə bilir. Çinə qəti olaraq göstəriş verəcək ki, indi nəinki neft almağı, hətta silah al verildi. Başqa sədlər Rusiyanı təhləmə siyasəti edir. Bugün Rusiyanın çox tarixinin ən dəhşətli günlərini, ilini açır ki, Rusiya təklənir. Siz SNG-ni deyirsiniz. Belə getsə, mən sizə bir proqnoz deyim. 6 aydan sonra SNG dövlətləri də Rusiyadan üz döndərəcək. Çünki hara gedirsə dünyanın inkişafı, biz də SNG dövlətləri də o tərəfə gedəcəklər də. Dünyanı böyük fəlakətlər gözləyir. Burada nədir məsələ? Mən daim bütün çıxışlarımda deyirəm. Təhlükə nədir? Rusiyanı küncə sıxmaqla biz bir şey nail ola bilmərik. Ola bilər qəflətən Rusiya əlində olan dağıtıcı silahları əl atsın. Bax, ən böyük təhlükə buradadır. Yeri gəlmişdən dağıdıcı silahlar dediniz. Putin deməli mümkün uzaq mənzilli zərbələrə cavab versiya haqqında danışdı. Rusiya Coğrafiya Cəmiyyətinin qurultayından sonra bu barədə açıqlama verdi və bildirdi ki, bizim cavabımız çox ciddi və heyrətamiz olacaq. Sizcə nəyi nəzərdə tutur? Doğrudanmı bizim hələ də bilmədiyimiz hansısa hərbi arsenala, qeyri-adi silahlara malikdir Rusiya ki, dünya indiyə qədər də bundan xəbərdar deyil? Əsla Rusiyanın əlində daha elə bir silah yoxdur. Onun əlində olan ən güclü Areşnik idi, onu tətbiq etdi. Rusiyada Areşnikin ehtiyatları mənbələr deyir ki, açıq mənbələrdə var. 20 ədəddir cəmi, 25 ədəddir, çox deyil.
Artıq Rusiyanın tətbiqdən kənarda qalan gizlədilmiş digər silah növü yoxdur. Yalnız sonra gələn məsələ nüvə məsələsidir. Nüvə başlıqlarıdır. Bax budur. Aydındır. Deyirəm Putin Avropa İttifaqının sanksiyalarını lağa qoyub ki, yəni bilirsiniz Unitaz, hətta Unitaza da qadağa qoyublar. Yəni Avropadan Rusiyaya Unitaz gətirilməsinə də qadağa qoyublar və bildirib ki, bu onlara baha başa gələcək. Düşünürəm ki, Rusiyaya qarşı siyasəti davam etdirsələr, onlar özləri də tezliklə Unitaza ehtiyac duyacaqlar. Yəni bir növ ələ salır, lağa qoyur. Bu da ki, Putin üslubudur. Bu tarana gedən, yəni faktiki bir addım da mövqeyindən geri çəkilməyən bir Putinin. Deyirəm ki, Putin məhz Budapeşt sammiti ərəfəsində, yəni mümkün Budapeşt sammiti ərəfəsində növbəti dəfə bilirsiniz ki, Ağ Evə bir məktub göndərib, rəsmi məktub göndərib ki, Donbas məsələsi ilə bağlı Donbasdan Ukrayna qoşunları tam çıxarılmalıdır. Eyni zamanda NATO ilə əlaqələrin büsbütün kəsməlidir Ukrayna ki, bunun da bu sərt tələblərin də görüşü əngəlləyən səbəblərdən biri olduğu bildirilir. Baxın, bir Unitaz məsələsi deyil. Avropa, Hollandiya əsasən çoxlu gül göndərir də. Rusiyanın gül bazarı onların əlindədir. Gül də göndərməyəcəklər. Bir Unitazla bərabər gül də gəlməyəcək Rusiyaya. Bu belə. Digər tərəfdən isə demək, burada məsələ necədir? Məsələ daha da ciddidir müəllim. Məsələ olduqca ciddidir. Rusların əlində indi heç nə yoxdur. Ruslar həm iqtisadi cəhətdən təhləniblər, həm hərbi cəhətdən zəifdirlər. Artıq potensial arsenallar tükənib, yoxdur. Ölkənin yeni növ silahlarının istehsalı artıq bunun üçün də xam mal yoxdur və bunun üçün də pul yoxdur. Fəhliyə pul verirlər, döyüşən orduya pul verirlər. Rusiya çox çıxılmaz vəziyyətdə. Amma qüruru var, böyük şivanizm hissləri var ki, onlar çomağı əlinə yerə qoya bilmirlər. Onlar etiraf edə bilmirlər ki, biz daha bir kəndi bir gün alırlar. Siz baxın, izləyin, mən hər gün izləyirəm özdə o neçə saatlarla Rusiyanın müharibənin gedişini izləyirəm. Bir kəndi bir günə, məsələn 7 günə cəm 7 kənd alırlar. Onlar da çox az əhəmiyyətli kəndlərdir. Yəni 100 ev, 50 ev, 30 ev olan evlərdir. Rusiya döyüş meydanında böyük uğurlar qazanmağa bugün qadir deyil sadəcə. Amma istəyi nədir? İstəyi odur ki, əgər istəyirsinizsə müharibəni dayanaq, mən nəsə bir şey əldə etməliyəm. Donbasa qədər sərhədi verin mənə. Bütün Avropa, Zelenski'də daxil olmaqla Amerika deyir, yox, harada dayanmışsınız, orada durmalısınız. Bugün harada dayanacaqsınız, təşkil olacaq, orada durun. Bu da bilirsiniz, gələcək üçün yeni konfliktin kökü, fundamentaliyindən qoyulur. Yaxşı, bir ildən sonra nə olacaq? Bir ildən sonra yeni hərbi əməliyyatlar qızışacaqdır. Ona görə də bugün nə Rusiya tərəfini günahlandırmaq, ya da ona haqq qazandırmaq, nə də Avropanın bu işə münasibətində müsbət bir çağrılar axtarmaq düz deyil. Dünya çox qarışıq bir döyüş meydanındadır. Bir qədər gözləməmiz lazım gələcəkdir. Yəni düşünürsünüz ki, hətta Donbas vilayəti hansı ki, indiyə qədər artıq Ruslar onun 78%-ni ərazisini işğal ediblər. Rusiyaya vermək belə Putinin iştahını doyurmayacaq. O sabah daha bir əcaib təkliflə çıxacaq. Avropa bundan qorxur. Amma o isə söz verir, qəti olaraq deyir ki, mən bundan dayanacağam. Bundan artıq işin istəmirəm. Bax, dünya da qəbul etmir də bunu. Dünya da bugün müharibəyə köklənmişdir. Yəni bu bir dövlətin sərhədlərinin zorla dəyişdirilməsi. Tamamilə doğrudur. Tamamilə. Axı dünyanın sərhədləri könüllü surətdə ha vaxt dəyişilib ki? Hansı ölkənin sərhədi özünün icazəsi ilə, özünün razılığı ilə dəyişilibdir? Mənim bu zorakılıqdır, müharibədir. Müharibə nəticəsində dünya sərhədləri dəyişilir. Sülh yolu ilə dünyanın sərhədləri heç vaxt dəyişilmir. Olur ərazi mübadilələri olur. Bu heç. Bu başqa bir məsələdir. Bu müharibədir. Bu qəddar bir dövrdür, qəddar bir insan həyatıdır. Biz buna adət etməliyik. Əslində biz deyəndə ki, biz kənardan bir müşahidəçi mən insanlığı nəzərdə tuturam. Biz deyəndə bütün bəşəriyyəti nəzərdə tuturam. Və açıq bir yerdə biz sadəcə olaraq indi müharibədə hər iki tərəfdən iştirak edən Azərbaycanlılar var, lakin biz burada oturan Azərbaycanlılar daha çox kənar müşahidəçi, proseslərin axarını izləyirik və açıq deyək ki, bu ölkədə daha çox məsələn Ukraynanın qələbəsinə azarkeşlik edənlər var, simpatiyalarımız Ukraynadan yanadır ki, bunun da artıq səbəbləri haqqında uzun-uzadı danışmağa dəyməz, hər kəs bilir. Siz Zelenski amilinə qısaca toxundunuz. Deməli, Zelenski Avropa Şurasındakı çıxışında bildirdi ki, Ukraynanın iştirakı olmadan Macaristanda heç bir görüş olmayacaq. Tamaqaflar hələ yoxdur. Amma nəticə budur. Yəni, nəticə onu demək istəyir ki, Macaristan görüşü olmayacaq. Və məhz mən prinsipcə buna nail oldum. Bu heç də pis bir nəticə deyil. Tamam düzdür.
Həmçinin tamaqaflara yaxınlarda sahib ola biləcəklərini dedi. Hər gün nəsə dəyişir. Bəlkə sabah bizdə tamaqaflar olacaq. Bax belə bir maraqlı açıqlama verdi. Həmçinin Rusiya ordusunun uşaq bağçasına hücumunu ki, dünyanın ikinci ordusu Ukraynalı uşaqlara qarşı döyüşür. Yəni bu da çox acı bir mənzərədir. Yəni ümumiyyətlə Rusiya müharibənin, yəni o insani dəyərlər üzü ki var ki, hansı ki biz məsələn Azərbaycan Ermənistanla müharibə aparanda o prinsiplərə sadiq qalırdı, dinc əhalini atəşə tutmurdu. Amma Rusiya və eynən ona bənzəyən qardaşı Ermənistan isə dinc şəhərlərə İskəndər atır. Bu da uşaq bağçasını vurur, doğum evlərini vurur, yaşayış binalarını vurur, hər şey edir hədəfə çatmaq üçün. Çox təəssüf ki, bəli. Çox belə ağrıdıcı bir haldır ki, uşaq bağçasında uşaqlar olur, əskər olmur. Yaxud da ticarət mərkəzlərinə düşən hər hansı bomba nəticəsində alış-veriş edən dinc əhali qırılır. Müharibə, ona görə deyirlər ki, müharibənin çox sərt üzü var. Müharibə çox dəhşətli bir şeydir. Allah Taala qoy bütün xalqlardan müharibəni uzaq etsin. İsrail dövründə belə idi də, biz sülh, dünyada sülh olsun, sülh, əmin-amanlıq. Bugün dünyanın tarazlığı pozulmuşdur. Biləsiniz, o için tamaşaçılar da arxayın olmasınlar ki, dünya sabit dünyadır. Dünyanın sabitliyi getdi. Dünyada vaxtdan-vaxta müharibələr də olacaq, vaxtdan-vaxta gərginliklər də olacaq. Artıq dünyanın o dövrüdür. Yəni hansı vaxta qədər yenidən BMT-nin yenidən təşkil olunacağı bir günə qədərmi, yoxsa nə təhər? Yəni ki, bu dediyiniz kimi o dünyada nəhayət ki, o müharibələr dönəmi bitsin. Düzdür, həmişə müharibə olan bir var. Məsələn, 3 günlük, 5 günlük müharibə. Bir də var ki, Rusiya ilə Ukrayna arasında artıq 4 ilə yaxındır davam edən müharibə. Bunlar ayrı-ayrı səviyyələrdir və ayrı-ayrı coğrafiyalarda cərəyan edən, çox nəhəng coğrafiyada cərəyan edən müharibədir. Deməyim odur ki, bütün bu proseslərin sonunda eynən 2-ci Dünya müharibəsindən sonra olduğu kimi BMT-nin fəaliyyəti təftişə məruz qalmalıdır, Təhlükəsizlik Şurasının üzvləri dəyişməlidir, yoxsa nə olmalıdır? Onlar çox xırda şərtlərdir. Əsas böyük şərt bilirsiniz nə olmalıdır? Əsas böyük bir şərt bu olmalı ki, dünyada bölgülərin yenidən bölüşdürülməsi. Bölgülər, bundan qabaqki dünyada 2-ci Dünya müharibəsinin nəticəsində əldə edilmiş sərhədlər, maddi nemətlər, dövlətlərin asıllığı, bu kompleks bir anlayışdır. Bu yenidən baxılmalıdır. Bax, Amerikanın cənablığı da budur. Bu yenidən bax. Bax, düzənlərin, yaxın günlərdə Venezuelada hakimiyyət dəyişmək üçün aşağı şəkildə Amerika prezidenti qərar verdi ki, o da hakimiyyət dəyişin. Halbuki dövlətlərin ən ali prinsipi Birləşmiş Millətlər Təşkilatının 5 əsas prinsipindən budur ki, bir dövlət başqa dövlətin işinə, daxili işinə qarışa bilməz. Amma Trump bütün bu prinsiplərə pozub. Yəni bir dövlət başına narkobaron deyir, birinə bandit deyir, birinə quldur deyir. Yəni hərəyə bir ad bu qoyur. Dünyanın onda nəyindən küsək biz? O məşhur şairin sözü var da, mən bir dünya nəyindən küsüm? Dünya budur da. Biz də bu dünyanın sakinləriyik. Bax belə. Yəni Trump'ın bax belə davranışı, bu cür yanaşmaları ki, necə olur olsun mən hədəfimə çatmalıyam ya zor gücünə, ya iqtisadi təsir, iqtisadi rıçaqlar hesabına bu dünyanı daha böyük bir xaosa sürükləmir. Əlbəttə dünyanı dağıtmağa yönəlib. Dünya dağılacaq müəllim. Özdə dünyanı bomba ilə, nə bilim, areşinlə yox, atom silahı var, atom silahı var. 6000 Rusların nüvə başlığı var. O nüvə başlığı bəyəm ambarlarda yatmaq üçün deyil ki. O nüvə başlığı tətbiq üçün düzəldiblər. Bilirsiniz mi? Çox təhlükəli bir dövrdə yaşayırıq. Mən daim insanları deyirəm, amma orada fikirləşəm ki, bu insanlar niyə qorxurlar? Amma dünya doğrudan, real dünya budur. Real dünya böyük təhlükə qarşısındadır. Kim bu təhlükəyə yatacaq? Mən ümid edirəm ki, Trump sür adamıdır. Amma bu məsələni qızır. Mütləq olar görüşməli idi Rusiya ilə. Rusla görüşməli idi və mütləq də Rusu nədəsə rast salmalı ki, Rusiya gələcək böyük təhlükə əl atmasın. İnsan çıxışı yolu tapmayanda nə edəcək ki? Son silahına əl atacaqlar. Siz təxminən o nöqtəyə gəlib çıxırsınız ki, bunu da Trump dəfələrlə hər çıxışında az qala vurğulayır ki, əgər hakimiyyətdə Biden yox, mən olsaydım, Rusiya Ukrayna ilə müharibəyə başlamağa cəsarət etməzdi, cürət etməzdi. Yəni təxminən belə çıxır, siz də deyəsən o fikri bölüşürsünüz. Əgər olsaydı vəzifədə heç ümumiyyətlə müharibə başlamayacaqdı, hansısa anlaşma nöqtələri tapacaqdı Putinlə və müharibənin başlamasına imkan verməyəcəkdi. Tamam, o doğru deyir. Amma burada bir dənə Trump məsələsi deyildi. Rusiyanın öz böyük sərfi oldu ki, Rusiya ümumiyyətlə müharibəyə girməli deyil. Rusiya Ukraynanın istədiyini danışıq masasında əldə etməli idi. Danışıq masasında. İki qardaş xalqdırlar. Əgər iki qardaş xalq bir-birindən dil tapa bilməyibsə, onların heç birinə bəraət yoxdur. Bəraət yoxdur. Hansını biz bəraət qazandıraq? Güya Ukrayna mı çox şey udadı? Nə uddu ki? Torpaq da getdi, ölkənin milyon vətəndaşı da öldü, getdi. Ya Rus nə uddu? Nə olsun, hansısa bir boş düzəngah, tamamilə məhv olmuş kəndlər, şəhərlər əldə edir o. Torpaq qalır.
O qədər də vətəndaşımızsa Rusiyada demografiya pis vəziyyətdə idi də. İndi oldu ondan da bərbad vəziyyətdə. Amma baxın, yəni bu demoqrafik durumu qaydasına salmaq üçün 10 Putin illər az lazım qala olacaq. özü hər gün ginekoloq kimi danışır ki, belə etmək lazımdır, bu cür tədbirlər görmək lazımdır, bu cür maliyyə ayıracam və ilə axır və s. Nikahı təbliğ eləyir, nə bilim, Uşaqların gündə sayı bundan demək olar ki, artmır, bununla deməli. bağlı çıxış edir. O Trumpın Putin ağzının sözü ilə uşaqların sayı artmır. Uşaqların sayını artmaq üçün cəmiyyət hazır olmalıdır buna. Bunun fəsadları o bugün özü üçün o təbliğ xarakterli çıxışlardır. Bugün Rusiya çox acınacaqlı bir dövrünə qədəm qoyub. 10 illərlə bu müharibənin əks sadası Rusiya cəmiyyətinə özünü göstərəcəkdir. Hörmətli tamaşaçılar, yayımımızı bəyənin, paylaşın. Sizdən həmişəki xahişimiz budur. Siz dünyanın yenidən bölüşdürülməsi ehtimalından danışdınız. Amma burada bir maraqlı yanaşma da var ki, bilirsiniz, dəfələrlə Erdoğan bu baxışı qoyub ortaya ki, Təhlükəsizlik Şurası üzvlərinin sayına, yəni Dünya xitaben beşdən ki, böyükdür. dünya beşdən Erdoğanın böyük, sözüdür. dəfələrlə qoyub. Bəli. Və yeni dünya düzənində Türk-Ərəb dünyasının bir qütb kimi formalaşması Mütləq mümkündürmü sizcə? gözlənilir, olmalıdır. Və tutaq ki, Bəli. Ərəb dövlətləri, ərəblər Türkiyənin o qütbün, o cinahın başında dayanmasına, lider roluna üstlənməsinə razı olacaqmı? Yox, olmayacaqlar. Çünki ortada antiqonizm var. Ərəb dünyası və Türk dünyası onlar bir-birinə qovuşan, yovuşan bir dairələr deyil. Bunlar bir-birinə əks təsirli edir. Dünya güman edirəm ki, yaxın 50 ildə belə formalaşacaq. Bir Turan fəzası ortaya olacaq. Bir fəza. Bir də Ərəb dünyasının birliyi. Güman edirəm olacaq. Bir Ərəb dünyasının birliyi. Orada Çin, orada Amerika Birləşmiş Ştatları, Rusiya və onun ətrafında çox qoruyub hansısa restoran saxlaya bilərsə, bu. Dünya təxminən bu bölgədə olacaqdır. Yaxşı, biz indi imperiyaların çökməsindən danışırıq. Yəni bütün imperiyaların enində sonunda çökməsinin zəruriliyi barədə dəfələrlə çıxışlarımız olub. Amma dediyiniz o qütblər formalaşandan sonra ki, hansı ki, məsələn, Türk-Ərəb birliyi və yaxud Rusiyanın ətrafında hansısa qütb və yaxud Amerikanın ətrafında hansısa qütb, bunlar yəni axır nöqtədə gəlib imperiyaya çevrilməyəcəkmi? Yəni təzədən dejavu yaşamayacaq. Yox, Avropa Şurası bizim örnəkdir də qarşımızda bu var. Görürsünüz, 35 ölkə var. Avropa Şurası qərarlar necə konsensus yoluna qəbul olunur? Orada vəziyyət necədir? Düzdür, antiqonizm, ziddiyyət onların da arasında var. Amma bu bir örnəkdir. Növbəti yaranacaq ittifaqlara Avropa Şurası, Şura ittifaq deməkdir də, Evrosayus, Avropa İttifaqı bir örnəkdir. Güman edirəm, əgər Turan da formalaşarsa, Ərəb dövlətləri birləşərsə, bax bu prinsiplər əsasında olmalıdır. Uzun ömürlü olur o prinsiplər. Siz dediyiniz Turan daha çox iqtisadi, gömrük ittifaqı kimi olmalıdır, yoxsa arxasında hərbi güc dayanmalıdır, ordular dayanmalıdır, hərbi blok olmalıdır, bəlkə NATO'nun bir başqa forması olmalıdır, necə olmalıdır? Hər şey ola bilər. Amma hələlik biz Turan adlı bir anlayışın içinə daxil olmuşuq. Hələlik biz mənəvi, mülki, humanitar sahədə yaxınlaşmaya başlamışıq. İqtisadi əməkdaşlıq, hərbi əməkdaşlıq o sonranın işləridir əlbəttə ki. Və siz İranın harda görürsünüz bu proseslərin gedişində? İran Türk-Ərəb dünyasına qoşulacaqmı, yoxsa İran da köhnə o imperiya xəyallarının daşıyıcısı kimi ki, yəni onlar da təbii nəyəsə iddia eləməyə haqları var. Deyəcəklər ki, biz də bir qütbün başında durmalıyıq. Bir halda ki, hətta Amerika-İsrail tandeminin bu cür hücumlarına rəğmən yenə də uranın zənginləşdirilməsi ilə bağlı layihələrini davam etdirdiklərini gizlətmirlər. Çox təəssüf ki, və çox da belə real deməliyik ki, bu bölüşümün içində İranın yeri yoxdur. İrana hələ yer tapılmayıbdır. Çünki o nə Ərəb dünyası ilə bir ola biləcəkdir, nə Turanla onun bir dostluğu olacaq. Mən İranın indiki vahid bir halda olan İran təsəvvür etmirəm. Əgər Turan ideyası daha çox ölkədə bərqərar olacaqsa, dünyada bərqərar olacaqsa, İranın parçalanması labud olacaqdır, qaçılmaz olacaq. Yəni Azərbaycanlılar yaşayan bölgələrdə siz gələcək Turanın bir hissəsi kimi görürsünüz. Bu mütləqdir. Bu tarixin zərurəti olacaqdır. Zərurət tarixi ədalətsizliyə yol verilib deyə belə düşünürsünüz, yoxsa sadəcə proseslər məhz o nöqtədə gəlib kilitlənməlidir? Proseslər elə bilirsiniz, tarixdə həmişə ədalətli olubdur. O qədər ədalətsiz proseslər də var ki, proseslərin özü nəhəng qüvvədir, onu saxlamaq olmur. Əgər görəndə ki, Azərbaycanın bir hissə əhalisi İran təhlənmişdir, İran çökmüşdür, İran yoxdur, burada burc var, əlbəttə o hissə mütləq meylənəcək bu tərəfə doğru. Bunlar hamısı, bilirsinizmi, dünya insan ağlı ilə idarə olunmur. Dünyanın idarəçiliyini, hardan olduğunu hələ çox da bilmirik. Biz bilmirik. Baxın, bir Sudni Vremya adında bir radio var ki, həftədə bir dənə məlumat verir.
Hələ də o məlumatların kökü, mənbəyi bəlli deyil. Qalaktikadan mı gəlir, Amerika Birləşmiş Ştatlarının xüsusi orqanlarla mı gəlir, hardan gəlir? Biz çox şeyləri bilməyə can atmayaq. Bir çox şeylərin, qoy sizin tamaşaçılar bizdən, həllini zaman özü göstərir. Biz zamanın öhdəsinə buraxaq çox şeyləri. Amma hər halda bildiyimiz məsələlər barədə də gəlin danışaq, susmayaq. Ki istərdim bu oktyabrın 10-da bir atəşkəs sazişi oldu Qəzza zolağında, Qəzza məsələsi ilə bağlı. Yəni Türkiyənin, Qətərin, bilirsiniz Amerika Birləşmiş Ştatlarının imzası oldu orada. Lakin sanki gözlənilən şəkildə inkişaf etmir proseslər. Niyə görə mən bu nəzərdə belə deyirəm? Çünki İsrail parlamentində, Knessetdə bu qanun layihəsi müzakirəyə çıxarıldı. Yordan çayının qərb sahilinin işğalı ilə bağlı, yəqin bundan xəbərdarsınız. Baxmayaraq ki, Benyamin Netanyahu, hətta Benyamin Netanyahu kimi qəddar, yəni cəllad, qatil belə, yəni xahiş etdi ki, parlamentdən yox, bunu çıxarmayın müzakirəyə və müzakirəyə çıxardılar və çox güman ki, qəbul da edəcəklər. Amma Donald Trump deyir ki, buna imkan verməyəcəm, çünki mən ərəb ölkələrinə söz vermişəm, onlardan böyük dəstək aldıq və İsrail Yordan çayının qərb sahilini işğal edə bilməz. Əgər belə bir şey baş verərsə, İsrail Amerikadan aldığı bütün dəstəyi itəcək. Doğrudanmı bu Trump'ın əsl üzüdür, əsl real mövqeyidir, yoxsa yenə hansısa tamaşa qururlar İsraillə biri də, yəni Bibi ilə bir yerdə? Dünyanın ən qaynar problemlərindən biri də bax indi toxunduğunuz Qəzza məsələsidir. Ümumiyyətlə biz buna Qəzza məsələsi kimi baxmayaq. İsrail ərəb dünyasının problemi kimi baxaq. Bu problem də 1 ilin, 5 ilin, 10 ilin problemi deyil. Əsrlərdir ki, bu problem davam edir. Hətta Donald Trump bir dəfə soruşdu ki, Netanyahu'dan ki, bu nə vaxt siz bu məsələni həll edəcəksiniz? O da təbii ki, dünya siyasətinin bütün çalarlarına bələd deyil. O deyir ki, bu uzun məsələdir. Biz tarixdən gəlirik, bizim mübahisəmiz. Bugün Qəzzanın aşağı Qəzza, deməli Fələstinin Qəzza hissəsi, iki hissədir də Fələstin, bilirsiniz, bir Qəzzadır, bir də oradan çayının ətrafı. Qəzzanın məsələsi tam həll olundu. Yəni bu necədir? Artıq indidən sonra 50 ildən sonra İsrailə Qəzza tərəfindən təhlükə yoxdur. Olmayacaq da. Yəni Həmasın sıradan çıxarılması nəzərdə tutulur. Getdi. Amma İsrailin o təfəkkür var, dini təfəkkürdür, tarixdən gələn təfəkkürü bunu doyuzdurmur, bundan kifayətləndirmir. İndi artıq Qəzza olmayandan sonra Yordan çayının ətrafı daha da az ərazidir Qəzzaya müqayisədə. Daha da az əhali yaşayır. Bax, niyyət oraya yönəlib. Hətta Trump etiraz etsə, o etiraz edə bilər öz dövrün üçün. Nə qədər etmişsizliyi var? 5 il var da. Amma bu ideyanı öldürə bilməz. O bir ideyanı idarə edə bilməz. Bu ideya Yahudi millətinə, Yahudi dindarlarına, ortodokslar Yahudilərin qanında olan ideyadır. Bu prezident olmayacaq. Növbəti prezidentlə bunu həlləyən çalışacaqlar. Fələstinin gələcəyi yoxdur. Fələstin məsələsi ayrı dövlət şəhrində nə olsun, dünyanın neçə ölkədə qəbul etdiyi dövlət kimdandır. Bu tanınmır. Çünki İsrail bunu məhv etmək yolunu götürmüşdür. İndi başlanan yol bəlkə 20 və Amerikada dəstək verir ona pərdə arxasından. Pərdə Amerika yox. Dövlətin rəsmi siyasəti yox. Digər Amerikalılar var ki, dünyanın siyasətini həll edir İsrail. Onlar dəstək verir. Baxın, keçən də Blinken, Amerikanın Xarici İşlər Naziri, dövlət katibi idi də. O İsrailə gələn nə dedi? Dedi ki, mən bura Amerika vətəndaşı kimi, Amerika dövlətinin dövlət başçısı gəlməmişəm, bir Yahudi kimi gəlmişəm. Qəlbdədir, ürəkdədir bu hisslər. Bunu çatma olmayacaq. Mən hesab edirəm ki, hələ İsrail məsələsi, İsrail-Ərəb məsələsi hələ çox su aparacaq. Və Həmas da razılaşacaq bu hadisələrin belə axarı ilə. Həmasın tarixi qurtardı. Həmas adında bir qrup. Həmas olmayacaq, bir başqa adından çıxacaq. Digər bir qrup yaradacaq. Çünki bu xalqın qəlbində də var ki, yəni sağ qalanlar da istəyir ki, bu olmasın. Onlar da İsrailə boyun əymək istəmir. Bu ərəblərdir. Görün, biz Quranımıza baxın. Orada o gəlir. Bu çox dərin məsələlərdir. İsrail razılıq vermir orada Qəzza bölgəsində təhlükəsizlik qüvvələrinin tərkibində Türkiyənin və Qətərin olmasına. Bildiyimə görə heç Qətərə də razı deyirlər. Pərdə arxası ötürülən mesajlar bundan ibarətdir ki, Azərbaycanın iştirakının əleyhinə deyil. Yəni bu məsələlər müzakirə edilir. Bundan xəbərdarsınız. Sanki oyun oynayır burada. Burada da İsrail oyun oynayır. Məsələn, biz Azərbaycanlıların gəlməsinə razıyıq, amma türklərin gəlməsinə razı deyilik. Yəni niyə belə ayrıcalık? Baxın, mən bayaq dediyim siyasətin davam kimi. Bugün orada olan sülh yaradıcı missiya, elə Kosovada var da elə bir missiya, sülh yaradıcı missiya. İsrail dövləti buna müvəqqəti bir hal kimi baxır. İsrail dövləti artıq burada
nəfəs almaq üçün fürsət qazanır. İsrail dövləti istədiyini Həması ləğv etdi. Həmas ləğv olunacaq da bu razılaşma əsasən orada Həmasa yeri yoxdur. Və sonra da anneksiyanın digər rahat formada həyata keçirəcək. Amma orada əgər orada Türk ordusunun bir əsgəri bir olsa, İsrail bunu həyata keçirə bilməyəcək. İndi yox, 20 il sonra, 15 il Yəni sonra. gələcək hədəflərinə çatmaq Bəli. yolunda məhz Türk ordusunu, Təhlükə Türk əskərini Mehmetçiyi təhlükə kimi Təhlükə görür, görürlər. tamam aşkar Çünki təhlükə. Mehmetçi kiməsə baş əyən deyil. Tamam, düzdür. Yox, ölkənin siyasəti axı buna yol vermir. Türkiyənin sabah Erdoğansız da Türkiyə buna hədiyyə bilməz. Ölkədə liderlər gəlib gedərdir. Ölkə siyasəti daimidir, müəllim, bilin. Siz indiki Erdoğan Türkiyəsinin, yəni beynəlxalq siyasətdə rolu və Amerikadan asıllıq dərəcəsi nə qədərdir sizcə Çoxdur. ki, lazım olanda məsələn ancaq yağırlar, guruldayırlar, danışırlar, yəni Benyamin Netanyahunu cəllad adlandırırlar, uşaq qatili adlandırırlar, amma həlledici məqamlarda yenə də sanki əllərini masanın üzərinə qoymağa məcbur olur. Məcbur, çünki onların da Amerika var. Dünyanı Amerika idarə edir. İsrail əbədi olaraq hansı prezidentin olmasına asılı olmayaraq İsrail daimi Amerikanın qoynundadır, Amerikanın mühafizəsindədir. Bu bir mənalı belədir. 100 il sonra da belə olacaq. Yəni belə İsrail Amerikanın silləvranı olacaq və Amerika Tamam. xüsusən yaxın şərq bölgəsində Dubinka deyirlər. də, məsələləri nizama bəli, salmaqda Dubinka belə soruşur. demişsə daim Tamam. İsrailin xidmətindən yararlanacaq. Tamam doğrudur. Nə ki o mən deyərdim ki, dünyanın siyasətində İsrailin rolu, Yahudi mənşəli insanların rolu çox böyükdür. Amma siz yəni təsəvvür edirsinizmi ki, bir başqa dövlətlər də İsraildən hətta daha böyük hər mənada dövlətlər də eyni ilə həmin rolu öz üzərinə götürməyə çalışa bilər ki, əgər İsrail şilləvransa biz O də belə ərazidə bir yoxdur. O şilləvran arealda olmasın. digər elə bir dövlət yoxdur. Əgər Orta Asiyada olsaydılar, o da Pakistan da böyük dövlətdir, o da İndoneziya var. Onun yerləşdiyi məqam elədir ki, bir orada təhlükə böyük dövlət sayılan siz Misirdən gözləməyin. Misirin əhalisi 125 milyon əhalidir, iqtisadiyyat çox güclüdür. İsraildə 9 milyonda. Amma Misir artıq Ərəb davasından kənarda qalır. Görürsən, indi bütün danışıqlar Misirdə keçirildi. Ha. O artıq neytrallaşıb. O artıq bu davadan çıxıb. Baxmayaq ki, müharibənin birisi İsrail, Çin üzr istəyirəm, Misir müharibəsi idi də, müharibə 68-dəki müharibəsi idi ki. İsrail artıq burada özünə rəqib bir Türkiyəni görür. Türkiyənin də idarəçiliyi çox təəssüf ki, bu qədərdir də, bundan artığa gücü çatmaz. Çünki Amerika var. Yəni sizcə Erdoğan indiki şərtlər daxilində, yəni maksimumu bacarır. Yəni Maksimum bundan odur. artıq etmək mümkün deyil. Çünki əgər nəsə qeyri-adi artıq hərəkət edilərsə, öz hakimiyyəti belə sual altına düşə bilər. Tək hakimiyyəti yox, ölkənin mənafeyi sual altına düşə bilər. Hər bir prezident ölkənin mənafeyini qorumaq üçün prezidentdir. Ölkə mənafeyi ziyan görər. Amerika, Türkiyənin dövlət mənafeyi Amerika ilə əbədi dostluq tələb edir. Əbədi razılaşma, əbədi qarşılıqlı münasibət tələb edir. Əlbəttə, çox sağ olun, təşəkkür Sağ edirəm. olun. Minnətdaram. Əgər sizin əlavə bir sözünüz Siz də sağ olun. yoxsa, bugünkü Sağ olun. efirimizə yekun vura bilərik. Sağ olun, var olun. Siz dünya siyasətinin ən birinci, ən yaxşı aparıcılar Azərbaycanda aparıcılardan birisiniz. Çox xoşdur sizinlə fikir mübadiləsində. Sizin tamaşaçılara uğurlar arzulayıram. Növbəti görüşlərə qədər. Sağ olun, minnətdaram. Siz də sağ olun, hörmətli Hürriyyət TV tamaşaçıları. İnşallah